Sonuncu xəbərimiz isə idmanla bağlı olacaq. Belə ki, məktəblər arasında 10-cu Respublika oyunları proqramına daxil olan idman növləri üzrə yarışlar davam edir. Proqrama daxil olan basketbol üzrə yarışlar Ağdaşda keçirilir. Ağdaş Olimpiya İdman Kompleksində yeniyetmələrin 10-cu Respublika oyunlarının proqramına daxil olan basketbol idman növü üzrə zona yarışı start götürüb. Öncə yarışın açılış mərasimi baş tutub. Çıxış edən yarış iştirakçıları və qonaqlar idmançıları salamlayaraq onlara uğurlar arzulayıblar. Birincilikdə paytaxt Bakını 3 komanda təmsil edib. Sumqayıt, Gəncə, Mingəçevir, Şəki, Göygöl və Şəmkirdən olan basketbolçular da qalib adı uğrunda mübarizə aparıblar. Qrup mərhələsi üzrə baş tutan yarış 3 gün davam edəcək. Yəni, əsas məqsəd bu yeniyetmələrin asudə vaxtlarının səmərəli təşkil olunması, gənclərin Respublikanın şəhər rayonlarında yaşayan gənclərin bir-birinlə ünsiyyət yaratması, dostluq münasibəti yaratması, o digər pis vərdişlərdən uzaq olmaq üçün indi bu yaşlardan uşaqları cəlb etmək idmanı. Birinciliyin sonunda 4 komanda final mərhələsinə vəsiqə qazanacaq. Bildirək ki, final oyunları aprelin 27-sində İsmailla Olimpiya İdman Kompleksində keçiriləcək. Mirvarə Nurlu, Bəhruz Musayev, Vüqar Hacıyev, Ağdaş.